Hamını xoş gördük. Bu günləri mən tvaroqlu bulkunun hazırlanmasını göstərəcəm. İlk öncə yarım kilo unu bir qaba boşaldırıq və bunun üzərinə mən yarım çay qaşığı duz əlavə etmişəm. 4 xörək qaşığı şəkər tozu. Bunu əlimizlə qarışdırırıq. Unun ortasında oyuq düzəldirik. Bura 1 stakan isti süd əlavə edirik. Və 1 çay qaşığı maya. Bunu qarışdırırıq. Və 5-10 dəqiqə belə saxlayırıq bunu bu vəziyyətdə. Mayanı əlavə etdikdən sonra 15-20 dəqiqə belə qaldı. Bunu qarışdırırıq. Bunun üzərinə 1 ədəd çalınmış yumurta. Xörək qaşığı duru yağ əlavə edirik və xəmir yoğururuq. Un azdırsa əlavə etmək olar. Xəmiri yoğurdum. Artıq xəmir hazırdır. Məndə biraz süd artıq olduğu üçün un əlavə etdim. Çünki xəmirim duru idi. Xəmiri 10-15 dəqiqəlik hələlik qırağa qoyuruq. Xəmir 15 dəqiqə qalandan sonra onu götürürük. Taxtanın üzərində 5 dəqiqə əlimizlə yoğuracaq. Ondan sonra xəmiri gəlməyə qoyacaq. Xəmiri 1 saatlıq isti yerə qoyduq. Xəmir qalxıb. Qalxmış xəmiri havasını çıxartmaq üçün yenə də biraz yoğururuq. Xəmiri ikinci dəfə yenə gəlməyə qoyuruq. Qalxana kimi mən içliyi hazırlayıram. Burada 300 qram kəsmikdir və 5 qaşıq şəkər tozu. Bunları qarışdırıram. Bura bir paketdə vanilin əlavə edəcəm. Vanilin əlavə edirik. Və bunu çəngərlə yaxşıca əzirik. İçliyi artıq hazırdır. Xəmir ikinci dəfə qalxdı. Havasını çıxardırıq. Gəlmiş xəmirə əlimizlə forma veririk və bunu dördkünc şəkildə yayırıq. Belə nazik şəkildə yayırıq. Yaydığımız xəmirə içlikdən qoyuruq. İçliyi xəmirə çəkəcəyik. Belə yayırıq hər tərəfinə.
içliyi artık yaymışıq. İndi mən bunu yavaş yavaş rulet şəklində bükəcəm. Xəmirin biraz burasını boş saxlamışam. Bura içlik qoymadım. Qıraqlarını yapışdırmaq üçün. Göründüyü kimi xəmirimiz belə rulet formasını aldı. İndi mən bunları doğrayacağım. Bıçağı biraz unlayırıq, xəmirə yapışmasın. Sonra bunları nazik-nazik kəsirik. Ruletlərimizi yağlanmış formaya yığırıq. Doğradığımız ruletleri yeniden kalkması için isti bir yere koyuyorum. Bulkularımız 20 dakika kaldı. Özünü tutup burada yumurta sarısı çalmışam. Biraz da süt əlavə eləmişəm. Bunu bulkuların üzerine çekirik. Üzerine yumurta sarısı çektikten sonra 180-200 derece duxovkaya koyuruq. Üzü kızarana kadar. Tvaroglu bulkularımız artık hazırdır. Bunları kaynar kaynar üzerine xamalayırıq. Xama çekirik üzerine.